ümumiyyətlə bu ideyalar bizə niyə gəlir, necə gəlir? Bəzən nəyəsə baxırıq, nə isə görürük, eşidirik ya bu formada, yəni ki, bizim ağlımıza gəlir, amma əslində biz onu tam da lazım olan zamanda eşidirik və yaxud da görürük. Çünki ola bilər ki, hər hansısa bir sıxıntımız olur, hər hansısa bir fikrimiz olur ki, biz bu işdən necə çıxaq və yaxud da biz nə etməliyik, özümüz barəsində özümü necə reallaşdırım və həmin anda biz bu mesajları deyək. Əslində bu ideyalar bizə yaradan tərəfindən ötürülən bir mesajlardır. Bizim ağlımıza gəlir və yaxud da biz onu hardasa görürük bir işarə kimi. Əgər zamanında istifadə ediriksə, zamanında fərq ediriksə, bunu görürük və reallaşdıra biliriksə, təbii ki, bu bizim uğurumuza çevrilir. Amma əgər biz bayaq dediyim kimi düşünürük, analiz edirik, yox edə bilmərəm deyiriksə, təbii ki, burada da yenə özümüzə haqsızlıq edirik və şikayət etməyə də haqqımız yoxdur ki, istədiyimiz bir şeyi bizə göstərdilər. Təsəvvür edin ki, acıq, qarşımıza yemək qoyurlar, amma biz onu yeməyi istəmirik. Yeməyə qorxuruq və yaxud da yemək xoşlamırıq, nəsə bir maneələr hiss edirik o yeməyə qarşı. Ona görə də yəni ideyalar da belədir ki, əgər ağla gəldisə, ən yaxşı şəkildə onu reallaşdırmağımız lazımdır. Əgər uğurlu ola biləcəksə, əgər yaxşı alınacaqsa, bu bizim təbii ki, müsbət halımızdır. Əgər sınadıq, nəyisə bir faydasını görmədik və yaxud da nəsə ürəyimiz olmadısa, bu da bizə təcrübə kimi qalacaq.